akşamınız xeyir, hörmətli tamaşaçılar. Ölkədə və dünyada baş verən ən son hadisələrin təqdimatı ilə qarşınızdayıq. Studiyada Ceyhun Əlidir. Əvvəlcə anonslar. Prezident İlham Əliyev BP qrupunun baş icraçı direktoru Bernard Lunini qəbul etdi. Laçında ateşkəs pozuldu, Müdafiə Nazirliyi açıqlama yaydı. Azərbaycanda səfərdə olan Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Şəhidlər Xiyabanını ziyaret etdi. Bu ilin 23 iyun tarixinə dək Yaşad Fondu tərəfindən şəhid ailələri və qazilərə 63 milyon manat vəsait xərclənib. Diplomlu işsizlər və ya ixtisas üzrə çalışmayanlar necə formalaşır? İTV xəbərin araşdırması. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyevin bugün imzaladığı fərmanla qida təhlükəsizliyi haqqında Azərbaycan Respublikasının qanunu qüvvəyə minib. Azərbaycan Respublikasının Dövlət Qulluğunu İdarə Etmə Şurasının tərkibində dəyişiklik edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Ölkə başçısının digər sərəncamı ilə Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlıq Məsələləri Komissiyasının üzvlərinin siyasında da dəyişiklik edilib. Prezident İlham Əliyev BP qrupunun baş icraçı direktoru Bernard Lunini qəbul edib. Görüşdə BP şirkətinin Sokarla uzun illər uğurlu əməkdaşlıq həyata keçirdiyi vurğulanıb. Şirkətin bundan sonra da ölkəmizdə fəaliyyət göstərmək niyyəti ifadə olunub. BP-nin Azərbaycanda yaşıl enerji növlərinə keçidlə bağlı verdiyi töhfə qeyd edilib. Şirkət tərəfindən Cəbrayılda inşa ediləcək 240 megavatlıq günəş elektrik stansiyasının əhəmiyyətinə toxunulub. Bununla bağlı iyunun 4-də Şuşada BP ilə imzalanmış sənədin önəmi vurğulanıb. Birinci vitse-prezident Mehriban Əliyeva Avropa və Dünya Çempionatlarının mükafatçılarını təbrik edib. Bununla bağlı birinci vitse-prezident rəsmi Instagram hesabında paylaşım edib. Yeniyetmələr və böyüklər arasında yaxın günlərdə keçirilmiş qılınca oynatma, bədii gimnastika, judo, güləş və karate üzrə Avropa Çempionatlarının mükafatçısı olan bütün idmançılarımızı, həmçinin Dünya Çempionatında qızıl medal qazanmış para üzgüçülərimizi səmimi qəlbdən təbrik edirəm. Sizin qələbəniz mükəmməl hazırlığın, məqsəd yönlülüyün və iradənin əyani sübutudur. Hamınıza möhkəm can sağlığı, sevinç və yeni nailiyyətlər arzulayıram. Statın sonu. Azərbaycanda səfərdə olan Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Şəhidlər Xiyabanına gələrək ölkəmizin azadlığı, suverenliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsini ehtiramla anıb. Rusiyanın Xarici İşlər Naziri Əbədi Məşəl abidəsinin önünə əkilil qoyub. Rəsmi Moskvanın təmsilçisi eyni zamanda Azərbaycanlı həmkarı Ceyhun Bayramovla jurnalistlər qarşısına çıxıb. Mətbuat konfransında Sergey Lavrovun ən maraqlı açıqlamalarından biri ATT Minsk qrupu ilə bağlı olub. Lavrov da hesab edir ki, Minsk qrupu artıq tarixdir. Mətbuat konfransına son hazırlıq işləri gedir. Belə ki, bir neçə dəqiqədən sonra Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Rusiyalı həmkarı Sergey Lavrovla birlikdə buradan media nümayəndələrinin suallarını cavablandıracaqlar. Az sonra hər iki nazir zala daxil oldu. Əvvəlcə diplomatlar tərəflərin görüşdə müzakirə etdikləri məsələləri diqqətə çatdırdılar. Bildirildi ki, ikitərəfli gündəliyin bir sıra istiqamətlərində, o cümlədən siyasi, iqtisadi, ticarət məsələləri ətrafında fikir mübadiləsi aparılıb, Azərbaycan və Rusiya arasında beynəlxalq informasiya təhlükəsliyinin təmin edilməsi sayəsində əməkdaşlıq haqqında saziş imzalanıb. Daha sonra nazirlər jurnalistlərin sualları ilə üzləşdi. Sual-cavab zamanı Sergey Lavrov qeyd etdi ki, görüşdə ATT-in Minsk qrupu məsələsinə toxunulmayıb. Minsk qrupu məsələsini müzakirə etmədik, çünki bu format Fransa və Amerikalı üzvlərinin təşəbbüsü ilə fəaliyyətini dayandırıb. Lakin post-münaqişə həll prosesini müzakirə etdik. Bu prosesin bazası Rusiya, Azərbaycan və Ermənistan liderlərinin üçtərəfli bəyanatıdır. Mövcud olan və illər boyu nəticəsiz müzakirə olunmuş bütün məsələlər
2020-ci ilin sentyabr-noyabr aylarında baş vermiş hadisələrdən sonra öz aktuallığını itirdi. Məsələyə Ceyhun Bayramov da münasibət bildirdi. 2022-ci ilin fevralından başlayaraq, məlum səbəblərlə əlaqədar ATƏT-in Minsk qrupu həmsədrlərinin qarşılıqlı fəaliyyəti tam iflic olub. Və biz bu məlumatı rusiyalı tərəfdaşlarımız da daxil olmaqla müxtəlif mənbələrdən almışıq. Bu vəziyyətdə Azərbaycanın mövqeyi ondan ibarətdir ki, bizim üçün regionda uzunmüddətli, möhkəm və dayanıqlı sülhün əldə olunması prioritetdir. Bu prizmadan baxarkən proses formatın girovuna çevrilməməlidir. Təbii ki, biz mövcud olmayan formata yönələ bilmərik. Xin rəhbərləri Rusiyada Azərbaycanın bir sıra kütləvi informasiya vasitələrinin bloklanmasına da münasibət bildirdilər. Son aylarda bir sıra problemli məsələlər ortaya çıxdı. Azərbaycanın bir sıra kütləvi informasiya vasitələri Rusiyada bloklandı. Bu ay isə RIA Novosti Azərbaycanda bloklandı. Bu mövzu bizi təbii ki, narahat edir. Bugünkü görüşlərdə bu məsələyə toxunduq. Əsas diqqət bu cür halların nəticələrinin deyil, baş verməsinin qarşısını almağa yönələn mexanizmlərin hazırlanması zərurətinə yönəldildi. Bizə elə gəlir ki, onların baş verməsinin qarşısını almaq daha səmərəli olar. Bir-birimizin qanunlarına hörmət və bu qanunlara söykənən məlumat azadlığı prinsiplərinə əsaslanaraq hər iki tərəfin aparıcı kütləvi informasiya vasitələri rəhbərləri arasında xüsusi silsilə tədbirlər keçirəcəyimiz haqqında ümumi anlayış var. Xarici İşlər Nazirliyinin informasiya xidmətlərinin himayəsi altında belə məsləhətləşmələri təşkil etmək barədə razılıq əldə olunub. Bununla da bir saatdan çox davam edən mətbuat konfransı sona çatdı. Süleyman Həmidov, Zaurağ Amir, İTV Xəbər. İyunun 24-ü gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Qarakilsə rayonunun Saybalı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonunun Minkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan istifadə etməklə fasilələrlə atəşə tutub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan komandaları haqqında təqdimat dünya miqyasında olmalıdır. Komandolar əzimkarlığın, xüsusi cəsarətin nümunəsidir. Ali məqsəd vətənə xidmətdir. Mövzu torpaqdırsa, onlar hər yerdədir. Üzdən tanımadığımız qəhrəmanlar, komandolar. Ordunun döyünən ürəyi, vuran əldir bu qəhrəmanlar. Vətəni canlarından da çox sevirlər. Vətəni qorumaq üçün and içiblər onlar. Hər yerdə mən varam! Hər yerdə mən varam! Havada! Havada! Qarədə! Qarədə! Dənizdə! Dənizdə! Her zaman ve her yerde. Her zaman ve her yerde. Komando. Ölmez. Vətən. Ölmez. En yaxşılar sırasında olmak için döyüş hazırlığı da yüksek tutulmalıdır. Bunun için ise gündelik məşqlər mütləqdir. Fiziki hazırlıqla yanaşı döyüşə də hər an hazır olmalıdır komando. Döyüş kadrları da onların hazırlığının yüksek səviyyədə olduğunu bir daha təsdiq edir. Görünmədən də hədəfi nişan alan snayperlər var. Uzaq məsafəli hədəfləri dəqiqliklə məhv edirlər onlar. Məsafəsini, onun küləyin sürətini, hər bir şeyi hesablayıb, onun klikini verib, onu attırmaq. Hal-hazırda 600 metrdə. Küləyin sürəti? Küləyin sürəti saat 3 istiqamətindən saatdə 2 metr saniyə. Düşmən mövqələrinə baskı, pusqu kimi əməliyyatların da məşqləri gedir. Bu məşqlərdə tər tökmək lazımdır ki, döyüşdə qan tökülməsin, deyir komandolar. Vətən sənə canın fəda deyib, komando döyüşə atılır. Hazırda sızma əməliyyatı həyata keçirilir. Hazırda düşmənin mövqeyini ələ keçirməyə çalışırlar. Komando olmaq bir fərqli, fərqlilikdir. Onlar da bunu yaxşı dərk edir və bu adı ucaltmaq üçün də əllərindən gələni əsirgəmirlər. Necə gedir xidmət? Yaxşı, əla gedir xidmət. Əhval rəyimiz yüksəkdir. Fəxr edirəm ki, komanda hərbi hissəsində xidmət edirəm. Bütün gənclərə arzulayıram ki, komanda da xidmət eləsin. Fərqliliyi hiss eləsin. Hər zaman düşmən arxasında fəaliyyətimi, hər zaman sözünü deyərək yerinə yetirmişdi bütün tapşırıqları. Ayrılmış plan əsasında dəstərə ayrılırıq, gəlirik. Yəni, bütün verilən əmrləri
sözsüz qərəsiz yerinə yetiririk. Bütün yazılan planlara əməl olunur. Hərbi hissədə ən son standartlara uyğun kazarmalar da tikilib. Səliqə səhman da yerindədir. Qidalanmaya da diqqət yetirilir. Komando hərbi hissəsindən ayrılanda bir daha əmin oldum ki, vətən əmin əllərdədir. Xanlar Mehdiyev, Lüvi İsmayılov, İTV Xəbər. Azərbaycanda fəaliyyət göstərən siyasi partiya rəhbərlərinin işğaldan azad edilmiş Zəngilan rayonuna səfəri təşkil edilib. Siyasi partiya rəhbərlərini siyasi şərhçi və media mənsubları da müşayiət edib. Bu səfər ölkə siyasətində sağlam münasibətlərin möhkəmlənməsi üçün xüsusilə əhəmiyyətlidir. Siyasi partiya rəhbərlərinin Qarabağa 4-cü səfəri. Bu dəfə istiqamət Zəngilanadır. Səfərdə 40 siyasi partiyanın 46 nümayəndəsi təmsil olunur. Həmçinin 6 politoloq, siyasi şərhçi və 19 jurnalist iştirak edir. Təbii ki, 30 illik işğaldan sonra bu bölgədə istənilən bərpa mina təmizləmə işindən başlayır. Elə buna görə də ilk dayanacağımız Cəbrayıldır. Səfər iştirakçılarının Cəbrayılda diqqətini ən çox düşmən tərəfindən bastırılan minaların zərərsizləşdirilməsini izləmək və bu prosesdə mina axtaran itlərin iştirakını görmək çəkdi. Düşmənin mina bastıraraq öldürməyə çalışdığı torpaqlarımıza bizim qayıdışımızla həyat geri dönür. Siyasi partiya rəhbərləri də bu prosesin bir parçası olmaqdan məmnun görünürlər. Biz həyata keçirilən tədbirlərin mahiyyətini gördük. Eyni zamanda erməni vandallarının Azərbaycan ərazilərində törətdikləri vandalizm aktlarının şahidi olduq. Dağıntıların miqyası yoxdur. Eyni zamanda Azərbaycan həyata keçirdiyi qurucu bərpa işlərinin də miqyası yoxdur. Zəngilan rayonu, Azərbaycanda ilk ağıllı kənd olan Ağalı kəndi. Bayrağımızın dalğalandığı bu torpaqlar artıq çiçək açır. Səfər iştirakçıları da gördükləri mənzərədən heyrətlənirlər. İnzibati binalarda və təhsil müəssisələrində yaranan şəraitlə tanış olduqdan sonra isə iştirakçılar maraqlı anlar yaşadılar. Səfər iştirakçıları Ağalı kəndində yaradılan Dövlət Xidmətləri Mərkəzi, Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin rayon şöbəsi, Asan Xidmət, Dost, Kiçik və Orta Biznesin İnkişafı Mərkəzi ilə tanış olub, onlar barədə ətraflı məlumat əldə etdilər. 30 ildən sonra görürük ki, Azərbaycanın bütün siyasi partiyaları vətəndaş birliyindən, vətəndaş əmrəyliyindən danışırlar. Bu, onsuz da bizim gündəlik elə təbliğat işimizdir. Siyasi partiya rəhbərləri bu torpaqlara hər səfərlərində bərpa işlərinin necə intensivləşdiyinə şahid olurlar. İndi onlara qalan gördüklərini bütün dünyaya çatdırmaqda. Fidan Şakirqızı, Rəksana Nəzirova, Etibar Qurbanov, İTV Xəbər. Qırğızıstan Respublikasının Çolpon Ata şəhərində Türkülü ölkələrin Parlament Assambleyasının 11-ci plenar iclası keçirilib. Milli Məclisin sədri Sahibə Qafarova iclasda parlament diplomatiyası, etimad və tərəfdaşlığın əsası mövzusunda çıxış edib. Plenar iclasda Azərbaycanın regionda uzun müddətli sülh və sabitliyin təmin olunması, ölkələrimiz arasında əməkdaşlığın inkişafı istiqamətində həyata keçirdiyi işlər haqqında da məlumat verilib. İclasda həmçinin təşkilatın adının Türk dilli dövlətlər Parlament Assambleyasına dəyişdirilməsi haqqında protokol imzalanıb. Türkpanın 11-ci plenar iclası Çolpon Ata bəyannaməsinin qəbulu ilə başa çatıb. Ukrayna ordusu Severodonetsk ərazisindən geri çəkilmək əmri alıb. Şəhər rəhbərliyi belə bir açıqlama verib. Qızğın döyüşlər getdiyi bir vaxtda isə Ukraynadan taxıl dəhlizinin yaradılması üçün səylər göstərilir. Ukrayna qüvvələri son günlər şiddətli döyüşlərin getdiyi Severodonetskdən çəkilir. Bu barədə Luqansk vilayəti hərbi administrasiyasının rəhbəri Sergey Qayday açıqlama verib. O, artıq bununla bağlı hərbiçilərə əmr verildiyini deyib. Təəssüf ki, müdafiəçilərimiz geri çəkilməli olacaqlar. Lakin xəyanətdən söhbət gedə bilməz. İndiki vəziyyət belədir ki, sırf orada qalmaq xatirinə möhkəmləndirilməmiş mövqelərdə durmaq itkilərin sayını artıra bilər. Ukrayna Silahlı Qüvvələri və Milli Qvardiyanın əskərləri artıq yeni mövqelərə,
yeni möhkəmləndirilmiş ərazilərə keçmək, oradan döyüşmək və düşmənə itki verməyə əmr alıblar. Rusiya qüvvələri Severodonetski tam nəzarətə götürməyə çalışır. Döyüşlər səbəbindən şəhərin 90%-ə yaxınının zərər gördüyü xəbər verilir. Hazırda ən qaynar nöqtələrdən biri də Lisiçanskdır. Xarkovda isə Rusiya hərbçilərinin atdığı raket mərmiləri idman kompleksinə düşüb. Rusiya Müdafiə Nazirliyi isə son olaraq Ukraynanın 2 Su-25 təyyarəsinin vurulduğunu açıqlayıb. Rusiya Aerokosmik Qüvvələrinin Nikolay və Xarkov vilayətlərində xarici muzluların yerləşdirildiyi 3 məntəqəyə yüksək dəqiqlikli silahlarla endirdiyi zərbələr nəticəsində 200-dən çox xarici muzlu və 100-ə yaxın Ukraynalı millətçi məhv edilib. Döyüşlərin fonunda Ukraynadan taxıl dəhlizinin açılması istiqamətində səylər davam etdirilir. Böyük yeddili ölkələri, xarici işlər nazirləri Berlində keçirilən görüşdə Qara dənizdə taxıl dəhlizinin yaradılması üçün dəstəyini ifadə edib. İyun tarixinə dək Yaşad Fondu tərəfindən şəhid ailələri və qazilərə 63 milyon manat vəsait xərclənib. Yaşad Fondunun rəhbəri Qarabağ qazisi Elvin Hüseynov bildirib ki, müalicə və dəstək, psixoloji dəstək xərclərinin ödənilməsi istiqaməti üzrə şəhid ailə üzvlərinin 4907 və yaralıların 4483 müraciəti olmaqla ümumilikdə 9390 müraciət təmin edilib. Ümumilikdə 176 şəxs müalicə məqsədi ilə Türkiyəyə göndərilib, onlardan 171-i ağır yaralı, 5-i isə şəhid ailəsi üzvüdür. Hazırda 26 ağır yaralının ve 2 şəhid ailəsi üzvünün müalicəsi Türkiyədə davam etdirilir. Bugünə qədər Yaşad Fondunun bütün valyuta hesablarından daxil olan məbləğ 73.781.435.79 təşkil edir. Bu vəsaitin 61.114.757.86 Yaşad Fondunun 4 fəaliyyəti istiqamətinə uyğun olaraq xərclənib. Hal-hazırda fondda qalan məbləği görürsüz, 12.666.677.93. Eyni zamanda bizim əməkdaşlarımız ağır yaralılarımızın, 300-dən artıq ağır yaralının evində ziyarət ediblər. Eyni zamanda tibb müəssisələrində birbaşa o yaralıların ziyarətində olmuşuq və onların görüşünə getmişik. Öhdəliyə götürülmüş şəxs sayı 12.526, bu eyni zamanda həm şəhid ailə üzvü və müharibə əhalilərini əhatə edir və 12.526 şəxsin 26.616 müraciəti öhdəliyə götürülüb. Dövlət Təhlükəsizliyi Xidməti və Dövlət Sərhəd Xidməti xarici ölkə vətəndaşlarının qanunsuz olaraq ölkə ərazisinə keçirilmələri ilə bağlı məlumat yayıb. Həyata keçirilən əməliyyat istintak tədbirləri nəticəsində Azərbaycan vətəndaşları Rasif Ağayev və Ənvər İsayev saxlanılıb. Həmin şəxslər İran İslam Respublikası vətəndaşları ilə əlbir olub, maddi maraq müqabilində adı çəkilən ölkənin ərazisində olan xarici ölkə vətəndaşlarının qeyri-legal yolla Azərbaycana keçmələrini təşkil edib. Rasif Ağayev və Ənvər İsayev Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə məsuliyyətə cəlb olunub. Hazırda cinayət işi üzrə istintak davam edir. Diplomlu işsizlər və ya ixtisası üzrə çalışmayanlar necə formalaşır? Əslində, mövzu geniş araşdırma tələbidir. Mövcud problem yalnız ixtisas seçib diplom alanlarla bağlı deyil. Mütəxəssislər düşünürlər ki, yaranmış vəziyyəti formalaşdıran amillərdən biri də abituriyentlərin özlərini təhsil almaq məcburiyyətində hiss etmələridir. İlkin Hüseynli Ali Məktəbi 7 il bundan əvvəl bitirib. İqtisad Universitetinin informasiya texnologiyaları ixtisasını, amma hələ də ixtisasına uyğun iş tapa bilməyib. Əskərlikdən gələndən sonra başladım iş axtarmağa. Bir neçə yerlərə müraciət elədim. Yəni, hansı quruma müraciət eləsəm də məndən iş təcrübəsi istədilər. Halbuki, teoriki, yəni biliyim teoriki idi ixtisasım üzrə, amma təcrübəm yox idi. Bir quruma getdim, məsələn, 6 ay. Təcrübədə oldum. 6 aydan sonra, məsələn, necə lazımdır iş öyrəndim, mənə dedilər ki, bəs oturun, gözləyin, əmriniz veriləcək. İlkin kimi əlində diplomu ola-ola işsiz qalan insanlar az deyil. Mütəxəssislər bunun səbəblərindən birini ilk növbədə həmin şəxslərin kifayət qədər peşəkar olmaması ilə əlaqələndirir. İkinci əsas səbəb ixtisas seçimi edərkən abituriyentlərin əmək bazarına nəzər yetirməməsidir. Ali təhsil müəssisələrində əmək bazarının tələblərinə cavab verməyən ixtisasların tədris edilməsi də problemin bir digər yanıdır.
valideynler ve abituriyentler özleri de ali təhsil almaq məcburiyyətində hiss edirlər özlerini. Ancaq nəzərə almaq lazımdır ki, ali təhsil almaq məcburiyyətinə deyil hər kəs. Bizdə peşə məktəblərdə var ki, kifayət qədər yüksək texnologiya və yüksək öyrətmə qabiliyyəti olan ixtisaslar var, peşələr var ki, bu peşələrə sahib olduqda mən deyərdim ki, bir çox ixtisaslardan, yəni universitetdə olan ixtisaslardan daha yaxşı iş imkanı sunur bizim tələbələrimizə, məzunlarımıza. Bir neçə gün bundan əvvəl Dövlət İmtihan Mərkəzinin sədri Məleykə Abbaszadə də bu məsələyə toxunub. Qurum sədri bildirib ki, Azərbaycanda kifayət qədər iş axtaran və boş iş yerləri var. Lakin mövcud vakansiyalar dolmur və insanlar işsiz qalır. Müasir və qloballaşdırma dünyanın əmək bazarında tələbələri ali məktəblərinin məzunlarını çox az qismində əmək bazarında olan tələbləri ödəyə bilirlər. Çünki onların bilikləri nəzəri xarakter daşıyır. Və bu da təəssüf olsun ki, diplomlu işsizlər və ya da ixtisas üzrə çalışmayan kütlənin formalaşmasına gətirib çıxardır. Bu da xoşa gəlməz bir hal ola bilər. Mütəxəssislər də hesab edir ki, gələcəkdə diplomlu işsiz olmamaq üçün ali məktəblərin təhsil proqramları hazırlanarkən beynəlxalq və yerli kvalifikasiya tələbləri nəzərə alınmalıdır. Eyni zamanda abituriyentlər ənənəvi peşələrə üstünlük verməkdən yayınmalıdırlar. Səbinə Şükürova, Zaur Ağamir, İTV Xəbər. Vaxtı ilə Sabirabadda əsrlərə söykənən onlarla tarixi abidələr mövcud olub. Bugünümüzə gəlib çatan abidələrdən biri də el arasında köhnə hamam kimi tanınan 122 yaşlı abidədir. Lakin uzun illər baxımsız qalan tarixi memarlıq abidəsi məhv olmaq təhlükəsi ilə üzləşib. Sınıq salxaq dam örtüyü, yerindən çıxarılan qapı pəncərələr, yandırılan tavanlar. Sabirabadın mərkəzindəki 122 yaşlı tarixi hamam bu vəziyyətdədir. 1900-cü ildə Seyid Mirmusa Tağıyev tərəfindən milli memarlıq üslubunda inşa edilən hamam 2005-ci ilə kimi fəaliyyət göstərib. 50 il, 55 il, 60 il atam işlədib buranın. 94-cü ildə də 2005-ci ilə kimi mən işlədmişəm. 2001-ci ildə də tarixi abidə kimi dövlət qərarı alıb, statusu verilib, tarixi abidə kimi statusu verilib. Tarixi abidə statusu alsa da, abidə artıq 17 ildir ki, baxımsız vəziyyətdə qalıb. Üstəlik, içərisi də natəmiz hala salınıb. Bu, bizim, necə deyərlər, dədə-babamızdan xatirə qalıb bizə. Bizə yadigar qalan bir abidədir. Sabirabadda da belə bir abidə yoxdur demək olar. Ona görə də xahiş edirik ki, bizə köməklik göstərsinlər. Bu abidənin bərpasında Sabirabad cəmaatına köməklik göstərsinlər. Məsələ ilə bağlı Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti ilə əlaqə saxladıq. Xidmətdən bildirildi ki, adı çəkilən abidənin bərpası dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu hesabına tikintisi nəzərdə tutulan layihələrin siyahısına daxil edilib və müvafiq siyahiyə uyğun mərhələli şəkildə bərpa konservasiya işləri həyata keçiriləcək. Toğrul Məmmədov, Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər, Sabirabad. El dili ilə desək, suyu şirin insanları olan Sabirabaddan dünyanın o başına, İsveçrəyə yollanaq. Bu ölkədə iki rəssam maraqlı eksperiment edib. Onların ziyarətçilərə təqdim etdiyi sıfır ulduzlu atelin fərqli formatı var. Rəssamları bu adımı atmağa vadar edən səbəb insanların diqqətini dünyada mövcud olan problemlərə yönəltməkdir. İsveçrədə dağın ətəyində sıfır ulduzlu otel. Yanacaq doldurma məntəqəsinə elə sıfır məsafədə yerləşən otelin nə qapısı, nə pəncərəsi var. Bir yatağı və iki kətildən ibarətdir. Otelin sahibləri isə əkiz qardaş olan rəssamlardır. Onların belə bir addım atmasına səbəbi isə insanları dünyada baş verən problemlər haqqında düşünməyə vadar etmək və onları fərqli davranmağa ruhlandırmaqdır. Bu yeni anti-idillik konsepsiyasında yuxu vacib deyil. Əsas, hazırda dünyada baş verənləri, dünyanın vəziyyətini əks etdirməkdir. Burada qalaraq, cəmiyyətdə təcili dəyişikliklərə ehtiyac olan məsələləri sorğulamaq üçün çox vaxtınız olur. Əslində, oteldə bir tək yataq olsa da, rəssamlar bura gələn qonaqları yatmağa deyil, oyaq qalmağa çağırır. Onlara təbiətin qoynunda daha vacib, bəşəriyyət üçün önəmli olan məsələləri düşünməyi tövsiyə edir. Bir sözlə, indi yatmaq vaxtı deyil, biz reaksiya verməliyik. Biz bu otaqla da onu göstəririk ki, sanki bu otaq səmadan düşüb və bura aid deyil.
Bu otaqlarda gecələyən insanlar da bunun kimi bir çox əhəmiyyətli məsələləri sorğulayacaq. Maraqlısı budur ki, sıfır ulduzlu oteldə artıq gecələmək istəyənlərin sayı 6000-i ötüb. Dırnaqarası qüsursuz gecə yuxusunun qiyməti isə 325 İsveçrə frankıdır. Yəni 578 manat. Qeyd edək ki, iyulun 1-dən sentyabrın 18-nə dək fəaliyyət göstərəcək otelin üzüm bağında və mənzərəli yamaçda yerləşən digər otaqlar da var. İdman xəbərlərinin vaxtıdır. Elnur Əliyev studiyadadır. Elnur, axşamınız xeyir. Axşamınız xeyir olsun, Ceyhun. Yeni yetmə cüdoçularımız Avropa çempionatında daha 3 medal qazanıb. Bəli, ötən gündən startı verilən yeni yetmə cüdoçular arasında Avropa çempionatında bugün daha bir qızıl və 2 bürünc medal qazandıq. Sevindirici hal odur ki, qızların mübarizəsində Azərbaycan komandasının üzvü Avropa çempionu oldu. Bu və digər xəbərlər barədə daha ətraflı İTV İdmanda. Söz sizdədir, uğurlar. Təşəkkürlər.